Avropa Şurası Parlament Assambleyasının deputatı Luca Valentin'in həbs edilməsi dünya mediasında geniş səs-küyə səbəb oldu. İtaliya məhkəməsinin qərarı ilə İtaliyalı deputat Luca Valentin ilə yanaşı Azərbaycanlı deputatlar Müslüm Məmmədov və Elxan Süleymanov haqqında da 4 il həbs qəti imkan tədbirinin seçilməsi haqqında qərar qəbul edilib. Sabiq səfir Arif Məmmədov bu haqda kanalın açıqlama verib və o bildirib ki, Avropa Şurası Parlament Assambleyasının rüşvət alan deputatları təkcə Luca Valentin ilə kifayətlənmir. Burada Avropa Şurasının ən azı 20 dənə deputatlardan söhbət gedir. Onların arasında Belçika deputatı Alan de Steck, Steve Goris, Britaniya deputatı Hancock, Agramon və digərlər. Yəni burada çox ölkələrin adları səsləndirilir. İndi bütün deputatları belə yada salmaq bəlkə də biraz çətin olardı. Amma bilirəm ki, həm İspaniyadan var, həm Fransadan, həm İtaliyadan, həm Belçikadan, deməli Almanya deputatları. Yəni bu siyahı kifayət qədər genişdir. Amma Luca Valentin'in məsələsi digər cinayət işlərinə yol açan bir məhkəmə idi. Ona görə əsas, yəni birbaşa pulların köçürülmə nəticəsində edilən şəxs hələlik Luca Valente onun adı keçir. İtaliya İstintak qrupu hələ 2018-ci ildə öz suallarını mənə vermək üçün Brüssel şəhərinə gəlmişdi və şahid qismində məni dindirilmişdi. Ondan sonra mən 2019-cu il iyunun 3-də birbaşa məhkəmədə yenə də şahid qismində ifadələr vermək üçün Milan məhkəməsinə dəvət edilmişdim və xüsusi belə qorunan şahid qismində orada məhkəmədə iştirak etmişdim və öz ifadələrimi bildirmişdim. Luca Valentin'i çox sayılı vəkillər müdafiə edirdi və İtaliyanın hüquq mühafizə orqanlarına mənə verdiyi məlumata görə bu vəkillər Azərbaycan tərəfindən tutulmuşdu və Azərbaycan tərəfi bu vəkilləri maliyyələşdirirdi. Amma bilirəm ki, Luca Valentin'in işi bütün digər deputatlarla bağlı məhkəmə işlərinin başlanmasına çox geniş bir yol açır. Hesab edirdim ki, Azərbaycan hakimiyyəti İtaliya məhkəməsi ilə əməkdaşlıq etməlidir. Ona görə ki, belə olmayan halda İtaliya ilə Azərbaycan arasında ciddi problemlər ola bilər diplomatik səviyyəsində və digər məsələlərdə. Ona görə ki, İtaliya Azərbaycanın əsas iqtisadi deməli tərəfdarı, iqtisadi partnyorları olan bir ölkələrdən biridir.